kimi səhər şovusunda hədiyyə kampaniyası başladı. Televizor, notebook, toz soran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi kimi dinlə və qazan. Bir Bakının ötən gözəl günləri vardı. O gözəl günlər üçün həsrət çəkirəm. Kubinka Sovetski tinləri vardı. Həm də gözəl yeməkləri vardı. Həmin o yeməklər üçün də elə həsrət çəkirik. Həm o bağlardakı gözəl o pomidor üçün, xiyar üçün, həm o ətri uzaqdan vuran göy-göyərti üçün, bir sözlə, Bakı bağlarının meyvəsi üçün. Laf qayıtdıq o dövrə, amma nə olursa olsun, o yeməklərdir yada düşəndə hər birimiz bir söz deyirik. Anamın yeməyindən yoxdur. Xoş gördük, telemekanın ən pozitiv verilişi olan anamın yeməyindən yoxdur verilişində. Bugün bu hava bir bağlaca başqa olacaq. Bugün həm nostalji hiss yaşayacaq, həm də ləzzət edəcək sözün əsr mənasında. Qonaqlarımız kimlərdir? Hər kəsin sevdiyi, şanson musiqisinin kralı olan bir insan gəlir. İlqar Sahil öz dostu ilə birlikdə, Əli ilə birlikdə. İlqar bəy, xoş gördük. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gördük. Xoş gəlmişsiniz. Və rəqib komanda... Gəlmişkən, o da heç İlqar bəydən geri qalmır, ha. Həm mahnıları ilə, həm meyxanaları ilə ritmi tutmaqda mahirdir. Söz deməkdə ustaddır, o Sadıqdır. Buyur Sadıq, Sadıq da öz dostu etibarla birlikdə gəlir. Xoş gördük. Sağ olun, Rəxim. Xoş gəlmişsiniz, Sadıq. Xoş gördük, etibar. Hazırıq yarışa? Bəli, hazırıq. Gəl onda belə eləyək. Biz İlqar bəy ilə birinci keçirək mətbəxə. Siz də keçirək, izləm olmalı. Həmişə mən birinci olmalıyam. Həmişə də, həmişə elə olmalı da. Gedək də. İndi kim yemək pişirir? Əli, o zaman sən orada. Mən orada yəməyəm. İlqar bəy, səbəbsizliklə gözləyirik də. Görək nə olacaq. Nə olacaq burada? 2, 1. Hoppa. Bu, incinin vəhşi istiyotudur. İstiyot. Yəni, tünd istiyotudur. Qara istiyotdur. İndi mən bundan nə... Qara paprikadır, istiyotdur. Nə hazırlasanız, bir az olur istiyotdan vura bilərsiniz ona. Bir az. Nə? Nə? Gəl qiymə ilə nəsə? Gəl yəyə qiymə, mən də razıyam. Qiymə ilə nə? Makaron var. Makaron da var. Makaron var. Vermişəl də var, makaron da var. Məncə makaronla gəşkin olur. Qiymə. Baxmaq olar ona yoxsa? İki boş qap, makaronlar hər birində var. Nə istəsəz var. Seçim sizindir. Bir dəqiqə vaxt var. Bir dəqiqə? Bir dəqiqəsində lazım olan ərzaqlar yığılmalıdır. Bir dəqiqə. Hazırıq İlqar bəy? İlqar məlum yığmalıdır mə? İlqar məlum öz yığmalıdır. 3, 2, 1 dəqiqə vaxt getdi. Keçən dəfə maşallah, maşallah, belə zirək. Necə lazımdır, hamısını yığıb yəyək. Hər biri ayrı-ayrı olmalıdır. Ayrı-ayrı, ayrı-ayrı. İlqar bəy, əvvəl soğanı qoyun, sonra pomidor. Aha. Foto bazim, pomidor bazim. Oradan yox, oradan yox, oradan yox. Bu yanına. Bir dənə də pomidor. Pomidor lazımdır. Kömək eləyə bilərəm də. Sonra götürəcəm. Sonra. Mən kömək eləyə bilərəm də. İndi yox. İndi yox. Oyun başlayandan sonra. Yağımız hardadır. Həssiz ərzaqlar yığılmalıdır. Yağ hardadır, yağ. Yağ qabaqdadır. Qiyməyi götürdük. Yağ qabaqda. Sonra Oba Marketdə cürbəcür makaronlar var. Bax, spiralı var. Balıq qulağı var. O burada. O bir şey götürsən yaxşı olar. Duz, duz lazımdır. Duz lazımdır. Duz. İstiyotunuz var. Var. Sonra göyərti, pomidor. 10 saniyə. 10 saniyə, 8 saniyə. 7, 6, 5, 4, 3, 2, 1. Vaxt tamamdır. Super. Ay Ilqa mən, elə biraz belə bəhsiz oldu. Yaxşı olacaq. Soğan burada. Kərə yağı. Duz. Qiymə. Makaron. Məncə o birisi götürsən yaxşı olar. Bu yaxşı. Bu makaron 11-13 dəqiqəyə bişir. Çox. Qiyməni də nəzərə alaraq, buradakı ərzaqları da nəzərə alaraq 19 dəqiqə vaxt veririk. Tava var.
var. O da vaxtı. Çünki qazan da var, tava da var. Yox, onu açan istəyirsə götürə bilərsiniz. İndi harda onu açacaq? Bir də tavalar, qazanlar hamısı orada. 19 dəqiqə başlasın. Yox, bir dəqiqə, nə deyirəm, tələsmə. Qoy seçim də. Vaxt gedir. Yavaş, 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 yavaş onu da seçin. Əli. Bəli. İlqar müəllim dostluqda necə insandır? Oo, o hardadır? İnanırsınız. Yandırılır. Yandırılır. Onun dostluq haqqında çox danışmaq olar. Elə o, siz bəyək qeyd elədiniz kimi, elə yemək ən vacib olan şey yeməkdir. O deyir, o rus bir nəzə söz var, puç, çiriz jıludur deyilər də ona. İnsan bir nəzə söz var. Ürəyə gedəyəm, mədədən keçir. Bəli, İlqar müəllim yeməyi çox yaşayın. O, baxır kimi üçün də. Özdə İlqar müəllim hər bir şeyə elə incəliyinə qədər diqqət edən insandı ya. Keçən dəfə yadıma gəlir İlqar bəy, dedi ki, bağda, mədəkanda olanda hərdən özüm üçün əsə yüngülvari bir şey hazırlayıram. Yüngülvari kəbab pişirmək heç, o... Super. Hər şey hazırlayıram. Ayrıqa mən, buğlama in aroz necədir? Super, biliyim. Burada, indi, yox, indi daha götürmək bir şey xoy. Hazırdır, hər şey də hazırdır. Nə vaxta lazım olur? Yeniliklərdən nə var? Hər şey. O bizim şansımız. Amma bir super məsələsini gələk... Yeniliklər deyəndə elə bayaqları, mənim qardaşım Sadıq buradadır, o ilə inşallah bir iki mahnımız var. Biri yay mahnısıdır, elə adı yaydır haqqında, dəniz, yay, belə o deməli mövzu odur. İkinci mahnı da Bakı haqqındadır, onu inşallah Sadıq mahnı sağlıq görürük. O, bizə elə o Bakının gözəl günləri, o elə doğrudan da partlatdı ya, həqiqətən də hər kəsə ləzzət edən və hər kəsin o simini tutmuş bir mahnı oldu. Bəli. Biraz da o mahnı gəlsə elə indi, lap yerinə düşər. Hop. O gözəl günlər üçün həsrət çəkirəm. Mən yerim burada. Bu bir qasarət, bir günlər var. O köynətinlər üçün həsrət çəkirəm. Hər darıxmışam Sovetski məhləsi üçün. O kişilərin xırıldayan sesi üçün. Ən maraqlısı budur ki, ayılqa. Bakıda həsrəti, Bakı ləhcəsi üçün Bakıda həsrəti, Bakı ləhcəsi üçün Yığışardıq, oturardıq, danışardıq Zər atardıq, çiləd ilə yarışardıq Mehribandıq, qaynaşardıq, qarışardıq O gözəl günlər üçün həsrət çəkirən Bilirsən də soğan niyə yığılır? Bəli. Acılığı olmasın. Yandırmasın, gözü yandırmasın. Yox, acılığı olmasın. Acılığı da olmasın. Ayıl qəlbə. Qaynalı. O da olacaq, qarışacaq. Doğrudan da o Bakı bağlarından danışdım, əvvəl başlayanda. Bəli. Hansı yeməklər var ki, onu məxsus olaraq Bakı bağlarında yemisiniz? Onu ancaq Bakı bağlarında hazırlamışsınız. Belə yayı həsrətlə gözləmişsiniz ki? Sacdır, qutab sacın üstündə, kebablardır, Küftəsidir bu, küftə qəşəyə küftə. Güzü küftə qış yeməkdir. Amma yayda da onun yeri var. Düşbələ də qış yeməkdir, amma yayda da düşbələnin öz yeri var. Toyxanada, toyxanada, bəh, bəh, toyxanada ləzzətli gedir küftə. Bir də ki, ən məşhur yeməklərdən olan cızbız. Cızbız da, başqa şey. Cızbızı ki, qəşən-qəşən buyruğu əritdin. Bəh, bəh, bəh. Əridəndən sonra orada qəşən ağciyəri qovurursan, ondan sonra əlavə etsin ürəyi, böyrəyi. Sonra qara ciyəri, yavaş-yavaş orada kartofu, duzu, istiyotu, nuşu canın. Mən də bizim dostlarımızdan məlumatları oxuyum. Berqof 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqof hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsulları təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, şişə qablar, bir sözlə, mətbəxə aid bütün məhsulları yüksək keyfiyyət təsirə təqdim edən bir brend var, o da Berqofdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. 11-21 basmati standartına cavab verən və heç bir qarışığı olmayan aləmşah düyləri Hindistanın Karnal vilayətində becərilir. Becərilən çəltik müasir texnologiyalarla təchiz olunmuş sitar zavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullarda nümunələr götürülərək laboratoriyada keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Yalnız və yalnız Obamarketlər şəbəkəsində satılır.
Növbəti dostumuz Nur Çərəkdir. Acıtma texnologiyasının ən böyük üstünlüklərindən biri də onun tərkibindəki şəkər, zülal, nişastanın parçalanmasıdır. Bunun nəticəsində 100 qram çörəyin enerji dəyəri 218-222 kilokaloriya bərabərdir. Acıtma texnologiyasının sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı, yumşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. İndiki dövrdə qida məhsullarının çoxu sürətli texnoloji proseslə hazırlanır ki, vaxta qənaət olunsun. Bu müəssisənin konsepsiyasında isə keyfiyyət və sağlam qida durur. Belə bir çətin texnoloji prosesi tətbiq edərkən, təbii şəkildə bizə dadlı və ləzzətli çörək istehsal edirlər. Bir sözlə, Nur çörək bizim sağlamlığımız üçün hazırlanır. Badamlı, hər fəsildə əla dad, sərinlədən ləzzət. Nə sərin badamlı, nə şirin badamlı, adı var badamlı, dadı var dərdlərin, dərmanı belə su. Hanı axtar dolan bu dünyanı hey badamlı dadı var onun da adı var sezonu yaz olur heyif ki az olur çox olur söhbəti xoş sözü şöhrəti gəzir eli onun şanı bəh bəh nə gözəl suyu var bizim Azərbaycanın İç onu ürəyin qoy sərin olsun. Hey, iç onu ürəyin qoy sərin olsun. Bəh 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 bəh. Gəl, ən gözəl təqdimat bu idi. Siz də həmin bu badamlıdan istəyirsinizsə, o zaman ulduz 19:47-yə zəng edirsiniz və evinizə gətirib onu necə lazımdır çatdırırlar. Təşəkkürlər badamlıya. Nati Biskirt və Şokolad Fabrika artıq 10 ilə yaxındır ki, bir-birindən dadlı şirniyyatları ilə qarşımıza gəlir. Bütün Nati məhsulları Naxçıvanda yüksək texnoloji avadanlıqlar ilə təmin olunmuş müasir fabrikdə gigiyeni qaydaları ciddi nəzarət altında istehsal edilir. Nati markası doğma Azərbaycanımızı dünyaya tanıdır. Belə ki, bu fabrikdə istehsal olunan Laylay vaflisi bu yaxınlarda nüfuzlu beynəlxalq mükafata layiq görülüb. Şirniyyat sevərlər tərəfindən olduqca sevilən müxtəlif çeşidli Laylay vaflisi yumuşaqdır, xırçıltılıdır, zərif dadlıdır. Nati şirniləri aç, ye, xoşbəxt ol. Bizim növbəti sponsorumuz Üçinək Ağ Pendiri. Üçinək Pendiri istehlakçıların sevərək istifadə etdiyi pendir brendi olaraq 35 ildir ki, süfrələrdə öz ləzzətini qorumağa davam edir. Danimarkada istehsal olunan bu pendir görünüşcə hamar və ağızda tez əriyən, salatlarda və qəhvaltı, nahar, şam yemək zamanı istifadəsi idealdır. Üçinək Pendiri, yayın ləzzəti. Ayıl qarbəy. Bəli. Bilmirəm, bu salma necə cavab edəcəksiniz? Amma mən bircə onu deyə bilərim ki, mənim xatırladığım elə yerlər həqiqətən də var. Elə yerlər varmı ki, bax, yadınıza gəlir ki, filan yerdə, Bakının filan yerində belə bir yemək satırdılar. O yer indi yoxdur. Var. Amma onlar mənim xatirimdə xoş xatirə kimi qalıb. O qədər. Hansılar? Burnunun ucu göynəyir, o bax sovetdə satırdılar. Slavyon de piraşki deyirlər. Aha, çuduk tabı. Çuduk kutabı da piraşkisidir. Aha. Ondan indi eləmirlər. Ondan savayı da cigər piraşkisiləri qəşəng var idi. Baksayı düşəndə solda sasis işini var idi. Yox, sasiska indi var, indi boldu, amma o... Yox, həmin o yer yoxdur. O yer yoxdur, amma o sasiskanın dadı da yoxdur. Əvvəl sonra fransız bulkası deyirdilər, o var idi. Amma həmin o dadı yoxdur. Da, həmin o dadı vermir. Köhnə Sovetski küçələrinin adları ilə İndikiləri, yəni bir uyğun gətirə bilirsiniz, deyə bilərsiniz ki, köhnə küçənin, misal üçün, onun adı bu idi, indiki amma adı budur. Yadınıza gəlirsə. O köhnələr yadımdadır, Qamaliyə küçəsi var. Misal üçün, Vidadi küçəsinin əvvəlki adı nə idi? Mən bilirəm ki, orada Mustafa Subhi var idi. Aha, indi də var. Böyle Mustafa Subhi idi, hə, sonra... deməli, Paluxin idi. Paluxin indi Murtuza Muxtarı. Murtuza Muxtarı, Paluxin idi. Şorsu idi, ay sağ ol. Şors, İndiki? Çadrovi. Çadrovi. Sonra... Olurdu qışda ya çadrovi da. Olurdu qışda ya çadrovi da. Gedim onda ən yaxşı Sadıqın yanına. Bu yeri Sadıq yaxşı-yaxşı necə lazımdır deyə. Sada baxmaq olmaz, ha? Adi. O vaxt dava düşəndə cədravıda Xəbər tutdu, gəldi uçaskovıda Köhnə məhlələrin arası ilə qaçıb Olurdu quşda və ya çadrovıda Ala köhnə məhlələrin arası ilə qaçıb Olurdu quşda və ya çadrovıda Bəh, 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 əla
Yemək necədir? Sizcə İlqar necə hazırlayır? İlqar mənim bayağı etibar edirəm, çox güclü rəqibdir. Çünki həm yaxşı qurmandır. Zövqü də yaxşıdır ya. Həm müəllimin. Hə, etibar. Hər qabiliyyətidir. Baxıram maşallah, rahat işləyir. O işləyir. Belə tələsmək yoxdur. Tələsmə rahat təmin, yəni rahat işləyir, işləyir inşallah. Şey, seçim də yaxşı olar. Aha, qəşən seçimdir. O makrona görə o qazanı seçdi. Qəşən seçimdir, qəşən də bişirir. Mənə elə gəl ki, tam necə lazım çatacaq. Hər halda hazır olun, birazdan yemək gələcək. Düməyə bastım mən. Aha, baxa bilərsən, baxa bilərsən. Gəlmişkən, bəlkə bir dən qatığı da götürəsən. İlqar müəllim deyəndə ancaq. İlqar müəllim qatıq. Bəli, bəli. Sarımsağımız var. Sarımsağımız var, amma bir ingredient verə bilərik. Hə, yaxşı. Belə də ki, qurbandır sizdə sarımsaqda. Görüm, sarımsaq haradadır. Qatıq burada. Qatığı götürürsünüz. Badamlı. Duz mən qata bilərəm, yoxsa İlqar mənim özü qatmalıdır duzu. Özü. Özü İlqar mənim, biraz. Ara, duz. Qatıq burada. Burada düşür. Çitdi, hə, makaron? Yox, çitdi, öyrü. Son, qayda bilərəm, yedir mən. Həlbəttə, vaxt iki dəfə tez gedir. Hə. Vaxt iki dəfə tez gedir. Qiyməni makaronla bir qarışdıracaqsınız, yoxsa... Yox, onlar ayrı-ayrı qoyaq. Aha. Özüm çəkəcəyim də. Ayıl, qəmələyəm. Makaronu süzək yoxsa yox? Yandırdım və biraz. Bir dəqiqə. Bir dənə makaronu da süzək. İki boş qabı olmalıdır, iki boş qabı da qəşəyəm. Yox, hələ yax vuracaqım onu, hələ yax vuracaqım. Bəli, bəli, yax mütləq. Əli, köhnə yeməklərdən. Bax, İlqar müəllim bayaqları saydı. Dedi, o çuduq tabı var idi. Mən sizə bir hansı danışım. Yaxşı bir məclis idi, oturmuşduq, bizim bəstəkar dostumuz var, İlçin İmanov. Bir yerdə oturmuşduq, nəsə... Bakı haqqında mahnıların banisi yazanı. Biz yedik, içdik, nəsə saat 12 idi, bizdə İlqar müəllimdə bir-birə zarafat var. Deyir, lobya spun yeri olar indi. Yəni, olur, məclisdə olur, pomidor çıxırtmanın yeri olar indi. Nə olardı ki, lobya spu olardı. Şimdi mənim deyir ki, yox, lobya spu, kebab, hər şey yaxşıdır, yox, gedir. İlqar mənim getdi mətbəxə. Mətbəxə getdi, gəldi, lobya spu verildi. Mənim deyir bir ki, indi biz belə görmüşük evdə, məsələn ki, məni belə, o uşaq vaxtı belə gəlir. Həmişə bu şorbanın içində çörək qatarlar, çörəklə. Doğrayıb yəri. Doğrayıb yəri. Mən öz qaydam, yemək qaydam buydu. Nəsə belələdim, Elçin müəllim gördü ki, deyir, Əli, sən neyinirsən? Deyirəm, Elçin müəllim, bir dənə bunu dadına. Deyir, mən ümumiyyətlə, lobya spu xoşlamıram, yemirəm də. Ancaq deyir, nəsə bir yaxşı şey oxşuyur, onun dadına baxım. İnanılsız, mən öz payımı verdim Elçin müəllimə. Elçin müəllim hamısı yedi, dadına baxdı. Dedi ki, yox, əyala, super. İndi o vaxtdan zarafat qalıb. Ona görə də, İlqar müəllim, lobya spunu necə lazımdır pişirir. Bəli, çox gözəl pişirir. Sən hər gün elə onu pişirərmiş, də bu? Sən işlə... Son 5, 4, 3, 2, 1, vaxt tamamdır. Bəs qatıq? Qatığı axırdı, istəyir, bunu vursa o qatığı soyunca yaxır. Yox, qatığı orada istəyilədir, də məncə. Gəlin belə eləyir də. Mən hər ehtimala qarşı... Bıraqıl vururum, bana bıraq. Bir dənə qatıq. Çoxdur, çoxdur, çoxdur. Birinə qoyum, çoxdur. Xayiş edirəm. Aha, bu da qalsın bunda. Onu siz aparın rəqibə, mən də bunu aparım münsifə. Mən hara aparım bunu? Rəqiblərə. Qaşıq, çəngəl verirsin. Üzərində var. Var, var. Çox sağ ol, Əli, oğlum var olsun. Bravo, mən bilirdim ki, belə davadır. Ruslan Müzəffərov yüksək peşə dərəcəsinə malik master şeflərdən biridir. Uzun illər müxtəlif ölkələrdə fəaliyyət göstərib, dünya mətbəxini ondan gözəl bilən yoxdur. Bugünkü iştirakçımız ət qıyması pişirib soğan sayla, makaron, üzərinə qatıq əlavə eləyib. Qoxusu yaxşı gəlir. Dadına baxaq, görə necədir. Əvvəl makaronun dadına baxaq. Makaron tam pişib, çiğ deyil. Duzu yerində, yağı yerində.
Qiymənin dadına baxaq. Qiymə də yaxşıdır. Yaxşı pişib. Duzu istiyordu, yerindədir. Normal saya bilərik. Kişi kimi səhər şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, dost oran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Kişi kimi dinlə və qazan. Anamın yeməyindən yoxdur. Nə olur olsun, nə qədər yeməyi ləzzətli hazırlasan da, razısan ait. Razı. Nə indəsə eləyə, o ləzzəti verə bilmərsən də, o sevgini verə bilmərsən. Görək indi, Sadıq, Etibar necə yemək pişirəcək? Görək. Ümumiyyətlə, bələtsən mi onun pişirməyini? Hələ, Etibar yaxşı yemək pişirək. 3, 2, 1. Qatıq. Qatıq. Qatıqdan nə eləmək olar? Qatıqdan çırtmanın yeri deyil. Badımcan çırtması. Bəli. Pomidor yumurtanın yeri deyil, ləzzətdir. Aha. Ümumiyyətlə, bacarım, qatıqdan... Artıq yemək var, şey ləzzət. Onun yeri var, həmişə var yeri. Həmişə. O... Həzmi də rahatlaşdırır. Bəli, bəli, hər bir şey var. Ümumiyyətlə... İndi nə eləmək olar, Ayaq? Gəl çırtma eləyək sizsən. Çırtma. Çırtma eləyək. Nə ingredient lazımdır? Bizə badımızdan lazımdır. Yaxud da, bəlkə pomidor yumurta eləyək. Farqı yoxdur mənə üçün, nə ürün istəyir. Bəlkə çırtma. Eləyək çırtma. Çırtma, Onların yığmağa bir dəqiqə vaxtımız var. Biraz da sizdən biraz da problemə bıraxı, şirəyə gəlsiniz. Bəh, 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 bəh. Əliyək? Bu, qiyamət yemək olacaq, ha. Özdə, əsl qurmanın yeməyi necə lazımdır? Yumurta bıraq vurmayasın, ha? Bilmirəm ki, mən bilsəyim, orada mən deyəmərdim. Bir dəqiqə vaxt başladı. Buyurun, nə lazımdırsa götür. Qablar aiddir. Ancaq ərzaqlar, ancaq ərzaqlar. Ərzaqlar. Ancaq ərzaqlar. 48 saniyə hər adda olan ingredient ayrı-ayrılıqda götürülməlidir. Əvvəlcə badımcanı qoy. Qoy bura, bura qoy, sor, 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 qoy, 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 götür öbürsülərini. Burada, əyib yox. Pomidor, tam. 29 saniyə. Soğan orada. 24 saniyə. Gecikdik. Vaxt azalır. 20 saniyə yağ, duz istiyor. Yağ qabaqda, dur yağ qabaqda. 10, 9, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt tamamdır. Badımcan, duz, pul biber, pomidor, soğan. Doğru yağ. Deməli, 3, 4, 5, 6 ingredientimiz var. Qatıq da burada. Füqar, nə qədər vaxt verirsən? Sadə ingredientlərdir. Sənə də gəlir ki, daha yaxşı və tez hazırlaya bilər. Ona görə də... Əla. Əla, əla. Nə qədər? 16 dəqiqə vaxt. Əla. 16 dəqiqə vaxt başladı. Başlayaq yavaş-yavaş bunları doğramağa, pişirməyə. Sadıq, nə əcəb yeməklərdən bir mahnı oxumursunuz? Yeməklərdən? Elə o köhnə yeməklərin bir sintezi olsun. Köhnə süfrə mədəniyyətlərindən və yaxud da o yığılmış qonaqlıqlardan. Onlardan oxuyublar sözün açığı və düz deyək... Kim oxuyublar? Çox mövzu haqqında oxuyublar. Amma... Bağımıza tikimizə gəlmir. Çox soxuyub, amma sizin oxuduğunuz kimi ləzzət eləyən, doğrudan da ürəyin, simini basan hər əkə olmamışdı. Çox soxuyub. Ağımıza gəlmir, fikrimizə gəlmir, amma bunlara yaxşı bir gecəyədir, inşallah. Görün də, görün, nə inəyərsiniz də onda. Yəni ki, hər bir yeməyində, hər bir kəndində özünə məxsus bir yeməyi var. Və o yeməkləri də düzgün... Hansı yeməklərdən danışa bilərsən, Etibar? Tam yeməklər, yay mövsümü üçün, yoxsa... İyul ayını hələ təzə başlamışıq və bu isti aylarda hansı yeməklər? İnan ki, mən aslanay bu, maşallah, şüra Allah, yayda gəlir. Mən aslan üstünü verirəm tərəvəzlərə, ancaq tərəvəzlərə. Bu ət məhsulları, inan sandı, bu ət məhsulların yemək
Biraz ağırdır. Ağırdır. Kalorilidir. Onlar daha çox qışa aiddir. Bəli, bəli, qışa aiddir. Qışda yesən ki, soyuqdur, bədən biraz özünü toparlasın, ondan sonra da qəşə-qəşə enerjini sərf edə bilirsin. Ancaq, ancaq. Amma yəni ki, belə badımcanla... Badımcanla, aqo ormasıdır, badımcanla. Ancaq, bəli, bəli. Yüngül var yeməklər. Yüngül, yəni ki, o da elə. Sadıq, hansı yeməyin ağrın yoxdur? Yəni, nə qədər olsa da o yeməyin ağrın yoxdur da. Üç bacı da olması yemirəm. Doğrudan? Üç bacı da olmasının ağrın yoxdur. İlk dəfə də işləyirəm ki, kiminsə üç bacı da olmasının ağrısı olmasın. Başqa? Göğətin olan yeməklərin ağrım yoxdur. Göğətin olan yoxdur. Yaman kaprizlidir ya. Sadıq. Yaman kaprizlidir. Ağzının da adını biləndir. Əsas adı qurmalı insanlar. Ləzzətli yemək. Etba, hansı yeməyi indiyənə qədər sintez eləmişsin özün üçün ki? Belə də onu ilə bunu birləşdirir. Baxa, mən bir dəfə məsləhət görürəm onu hətta. Pomidor, badınca, biber dolması ilə yarpaq dolmasını sintez eləmişəm. Çox qəşəng olur, çox ləzzətli olur, çox dadlı olur. Elə neysə qarışdırmamışsan. Olub, çox olub. Hansı yemək? Bir dəfə gəldi mən, bir yaxın qardaş var idi. Sadığın yadına gələr. Ki, elə bir şey istəyirəm, bu da Azərbaycandan kənar qalır. Biz deyək ki, haricdə də Allah tüm qəribdə yaşayanların, tüm qərdəşlərin canına sağ eləsin. Qəribsizdə olan adam dedi, Azərbaycan yemək istəyirəm. Elə ki, olsun etibar, ləzzət eləsin. O, şimdi nə eləyir, nə eləyək? Bu maçağını götürdü, quzur maçasını. Bunu bastırdı, şirəli. Bastırdıq bunu, bunun boğulamasını elədim bu ki. Maçağını vurdu təndirə. Daha... Arxısına ehtiyac yoxdur. Onu bilirsən ki, nə olacaq? İnan gidən ki, o gedir bura ki, oradan zəngir, oradan pişir göndər mənə onunla. Göndərdik. Göndərdik, getdi. Yəni, belə bir şey olub. Hələ o quzu maçasını bir də götürürsən, xəmir, əşən mayalı xəmir götürürsən. Yayırsan, onun içində maça, onun üstündə tələvəzi, belə al buxarası ilə, limonu ilə, əşən... Cəhfərisi ilə, belə zirinci ilə bir yerdə onları yığırsan. Onun üstündən bir damcı belə quyruq, bir az da eyni quyruq qədər də kərə yağır. Xəmirlə də bağlayırsan üstünü. Hansı? Döndərsən sobaya. Təndirdə, kürədə pişirsən, laf əla. Onun dadından doymaq olar. Onun ətrindən doymaq olar. Hansı, xəmir bir şeydə var, ağa kərim, sənə deyim. Adi elementar xəmirin içində aşı dəmlənin də başqa ləzzəti var. Bəli. Xan pulovda. Onun tamam başqa ləzzəti olur. Şah pulovda, lavaşın içində tamam başqa ləzzəti olur. Qazana dəymir o. Bəli. Qazana dəymir. Biri var lavaş deyirsən, biri var xəmir deyirsən. Xəmirdəkin tamam başqa ləzzəti olur. Çünki xəmirin qalınlığına görə onu da tamam edəşir. Bəli. Baf-baf-baf, əsr var yemək eləşə oldu ya, hindi ya. Necə lazımsa hər birindən ətraflı danışırıq. Allah qismət eləsin, inşallah oturarıq, onu da eləyərik, inşallah. Sadıq, nə yeniliklər var, inşallah? Bayıq İlqar müəllim qeyd elədi ki, yaya ait bir mahnımız demək olar ki, hazırdır. Və ondan əlavə, Bakı haqqında bir dənə təzə bir mahnımız çıxmışdır. Bu dəfə Bakı haqqında necə olacaq? Əsas olaraq, mahnının məğzi nədən ibarət olacaq? Bağlar haqqında, dəniz haqqında... Bu ritimdən olacaq, təxmin. Rusça. Sağ ol. Sadı. Aca. Eşdiyimə görə sənin özünün restoranı var. Etibar da səninlə bir yerdə həmin o restoranda işləyir. Yox, yox. Etibar da peşəkar aşbazdır. Çox etibarlı adamdır. Yox. Etibarlı dostu etibarlı. Valla, soğanı doğramağını elə bilirsən ki. Düz deyir, razılaşırsınız mənimə, dostlar. Mən hər halda İlqar müəllimi yanına bir keçək. Görək, İlqar müəllim dünya görmüş adamdır. İlqar müəllim dünya görmüş adamdır. Gözünün qabağından quş uçanda İlqar müəllim bir ki, o hansı istiqamətə gedir ki? Alik deyir ki, görək, doğramağından eşitmirsiniz bir yəni. Mən səsindən tutdum ki, nəsə... Profesional səslərdir o. O, mandaşa uyğun olan səslərdir də, yəni bu doğruyum. Müğənnidir. Mən mətə qalmışam. O barmağını kəssəydi, mən inanam ki, o səhv olur. Yox, barmağını əvvəl kəsdi. Əsr kəsdi. Əvvəl başlayanda kəsdi o. O bir moment idi. Badımcana da oyanda kəsdi. O baş alladıcı bir... İstədi ki, baş alladıcı. Yaxşı, yeməyi əyalı olmalıdır da, məlum məsələdir. Amma vaxt da var ki, vaxtı da onu çatdırmaq lazım. O da var, 16 dəqiqə verir. 16 dəqiqə.
16 dakika hem pişirsə. Baba hərəkətlərə bak, fikir ver. Hele bir eli, bir eli boşdu. Sol eli boşdu. Onun sol eli boşdu. O sol elde uca başka şey pişirir. Bir elinde doğrayır, bir elinde pişirir. Hele onun streklerinden bilmiyorlar ki artık peşekar insandı. Ama ne kadar peşekar olsa da vaxt bakımından onu göze çatırmak lazımdır. İnşallah. Rahat rahat etibar işinde ol. Mən də bizim dostlarımızdan məlumatları oxuyum. Berqov 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqov hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqovdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Oba marketlər şəbəkəsi brend mallarını da satışını həyata keçirir. Satılan məhsullarda markalara yox, keyfiyyətə önəm verilir. Yəni, oba marketlər şəbəkəsi arada vasitə olmadan, istehsalçı ilə birbaşa danışıqlar apararaq brend məhsullarının qablaşdırılması olmadan alır və öz marka adı altında istehlakçıya təqdim edir. Oba marketlər şəbəkəsinin müasir standartlara cavab verilən laboratoriyası mövcuddur. Burada məhsullar satışa çıxmamışdan öncə keyfiyyəti yoxlanılır. Bir sözlə, oba market markaya yox, məhz keyfiyyətə üstünlük verir. Növbəti dostumuz Nur Çörəkdir. Təbii acıtma texnologiyasının üstünlüklərindən biri də balataların yoğrularaq oksigenlə zənginləşməsidir. Bu proses Nur Çörəklərin təbii ətrini və təravətini artırır. Oksigenlə zənginləşmə 3 mərhələdən keçirək toplam 19 dəqiqə davam edir və çörəyin tam təbii istehsalı üçün şərait yaradır. Yəni 4 saat 20 dəqiqəlik prosesin 19 dəqiqəsi balataların yoğrulma və oksigenləşməsinə sərf olunur. Bütün bunlar insandan asılı olmayaraq avtomatlaşdırılır. Acıtma texnologiya sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı, yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörəyi istifadə etdiyi də tez həzm olunur, mədədə köp, ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Nati Biskivit və Şokolad Fabrika artıq 10 ilə yaxındır ki, bir-birindən dadlı şirniyyatları ilə qarşımıza gəlir. Bütün Nati məhsulları Naxçıvanda yüksək texnoloji avadanlıqlar ilə təmin olunmuş müasir fabrikdə gigiyenik qaydaları ciddi nəzarət altında istehsal edilir. Nati markası doğma Azərbaycanımızı dünyaya tanıdır. Belə ki, bu fabrikdə istehsal olunan Laylay vaflisi bu yaxınlarda nüfuzlu beynəlxalq mükafata layiq görülüb. Şirniyyat sevərlər tərəfindən olduqca sevilən müxtəlif çeşidli Laylay vaflisi yumuşaqdır, xırçıltılıdır, zərif dadlıdır. Nati şirniləri aç, ye. Xoşbəxt ol. Badamlı hər fəsildə əla dad, sərinlədən ləzzət. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam da odur ki, badamlı suyunun qablaşdırılması prosesində insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. İsti havada hər gün bol miqdarda su içməyi unutmayın. Bu da mütləq badamlı olmalıdır. Badamlı adı ilə, dadı ilə. Bizim növbəti sponsorumuz Üçinək Ağ Pendiri. Üçinək Pendiri istehlakçıların sevərək istifadə etdiyi pendir brendi olaraq 35 ildir ki, süfrələrdə öz ləzzətini qorumağa davam edir. Danimarkada istehsal olunan bu pendir görünüşcə hamar və ağızda tez əriyən, salatlarda və qəhvaltı, nahar, şam yemək zamanı istifadəsi idealdır. Üçinək Pendiri, yayın ləzzəti. Təşəkkürlər bütün dostlarımıza. Hə, yemək nə vəziyyətdədir? Hazırdır? Az qaldı, qanışarım. İnşallah, ot-otdadır. Çıxır inşallah. Çatdıracaq. Bir dəfə yeməyin dadına baxdım. Aha. Yeməyin dadına baxdığına görə də bizim misflər deyir ki, bir dəqiqə cərimə çıxılıb. Ooo, bir dəqiqə 40 saniyə vaxt qalıb ki. 40 saniyə qalıb elə bildi, hə? Bax, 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 bax. Qiyamət. Aləm. Aləm. Yəni, demək olar ki, hazır vəziyyətə gəlib çatıb. Qabları verək. Servisən, 2 dənə servis qabı. Buyur, servis qabları burada. Bir dəqiqə cərimə də, hə? Hansı ürəyin istəyir, götürəcəksin. Bir dəqiqə cərimədir, hə? Bir dəqiqə cərimə getdi, hə? 17 saniyəmiz qalır. Yox, yox, yox. O bir dəqiqə çıxılıb üçün, artıq. Bir dəqiqə artıq çıxılıb, hə? Qalıb bir dəqiqə, 10 saniyə. Sadıq. Hacım. Bax, oradan da bu yeməyin əsl yay yeməyidir, ya. Götürürsən nur çörəyi.
Nur çörəyi, bəlkə götürüb gəlib bir dənə dadama xasam. Mən badımcan yeyirəm. Badımcan yemirsən? Ana, doğrudan dedin, axı badımcan dolması xoşlamışsın. Ümumiyyətlə, nəyə xoşlayırsan? Tavuq kartoşka. Tavuqla kartoq qızartma. Kotlet necə? Yaxşı. Bəh, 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 bəh. Şef hazır. Etibar, sən onun bütün kaprislərini bilərsən. Sadıq, mən deyirəm, Sadıqın ağzının dadı biləndir, ağzının adını bilən Sadıq. Ağzının adını bilən. Bəh, tam fərqli. Belə qəşən-qəşən seçmə yeməklərisin. Ancaq 30 saniyə vaxtımız var. Qatığı da yanına qoysaq. 100%. Buyur. Qatığı qalsın, tavada hələ qalsın mürçüklər üçün. 20 saniyə. Suyu hazır. Qaşıq verim. Son 10 saniyə. Qatığı da tez. Pul biber vurdun. Bəs nə? Bəh. Görüntü olaraq qəşəngdir, onu deyim. İndi dadını mülsüb bilən məsləhətdir. Yenə də özü baxıb qiymət verə. 3, 2, 1. Vaxt tamamdır. Əla. Tam vaxtın tamamına qədər. Bunu buraya var. Və bunu Sadıq qəşəmi aparsın rəqiblərə. Yaxşı. Mən də obusunu aparım mülsübə. Bəh. Hesabı qarşısına. Hə. Baxaq bu nədir? Allah bərəkət versin. Nə qədər? Sən hamısını yerinə işinə demirsən də. Əlar. Ancaq bu qalsın yeyək sonra deyil olaraq, belə deyək. Əyaladır, çox gözəldir. Qəşəng. Çox qəşəng. Bərəkətdir, uzun. Əyala, əllərinizə sağlıq. Ruslan Müzəffərov, yüksək peşə dərəcəsinə malik master şeflərdən biridir. Uzun illər müxtəlif ölkələrdə fəaliyyət göstərib, dünya mətbəxini ondan gözəl bilən yoxdur. Bu iştirakçımız isə ilk başdan çığırtmaya oxşayır. Çığırtma, badımcan, pomidor, soğan istifadə olunub burada. Qoxusu təravəti yaxşı-yaxşı yer. Dadına baxaq, görək necədir. Duzu yaxşıdır. Sadəcə olaraq badımcan məncə çiğdir. Çiğdir, hə? Badımcan tamamilə çiğdir. Amma duzu istiyordu, pişmək qaydası normaldir. Ruslan, xoş gördük səni. Xoş gəlmişsən. Sağ ol. Yeməklər necə idi, ay Ruslan? Yaxşı idi, normal idi. İkisi də? İndi onu qapağa asandan sonra biləcəyik. Qalib elan eləyək. Nəsə belə müəmmalı danışdın? Belə şübhəli danışdım. Yenə də. Ola bilər. Ola bilər. Hər şey ola bilər. Bizdə badamlı suyu var. Qəşən badamlı suyu verə bilərim sənə. 3, 2, 1. Bravo, İqa. Bravo. Mən bilirdim, mən bilirdim. Mən bilirdim ki, duz var. Mən bilirdim ki, İlqarın yeməyindən yoxdur. Bəli. Və hədiyələrimiz Tiramisu jurnalı, mənim öz nəşrim olan Tiramisu jurnalıdır. Yemək və yaşam jurnalıdır. Hər zaman sizin də evdə Tiramisu olsun. Soil parfümləri 3-4 gün qalıcı ətirləri ilə sevilən parfümlərdir və hər kəsin zövqünə uyğun parfümləri istehsal edir. Və inci baharatın həm əzviyyatları, həm də şirniyyat üçün lazım olan devacmaqları üçün lazım. Onu bölüydü hamımızın, çünki iştirakçılarımızda. Ona qalib olmaq lazımdır. O artıq sizin seçimdir. Bir də ki, eviniz rozulu bərəkətdə olsun. Nur çörəklə birlikdə. Təşəkkürlər. Nur çörəkdə sizin də hədiyəniz var, amma bir hədiyəniz də var. Sadıq, bir dəfə yarışda olmuşsan, bilirsən də, qardaş. Həli. Məğublar bu ayı nə ilə tərk edir? Mahlı ilə? Yox. Rəqslə. Yox. Bir dənə hədiyə verilir olara. Saat verilir, hə? Yox. Ədviyyat. Turşu ilə tərk edirlər. Təşəkkürlər iştirakınıza görə.
belə səmimi iştirakınıza görə. Həqiqətən də həm nostalji his, həm də sizin əsl mənasında ləzzət elədi. Çox sağ olun. Çox gözəl verişdi. Ustam, təşəkkürlər. Sonunda biz nə deyirik? Anamın yeməyindən. Anamın yeməyindən yoxdur. Bəli. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.